İki, evlenirken imansızlığa gidiyor ve kapanmayan vaziyle aile kurdum. Ümit ettim ki başını bağlayan artık yaşayacak aileleri. Lakin ne kadar devlet edilirse başını bağlanır. Lakin namaz olursa sahibatına gelecek bu vaziyette. Bu vaziyette o kadına Allah'tan korkmağı tövsiye edin. Allah'tan korkma, Allah'ta olanların hedlerini aşmasın. Allah Azze ve Celle sana emredildi. Allah Teala sana icabı emredildi. Müslüman bağlı olma. Mümin kadın bağlı olma. Allah Teala Kur'an-ı Kerim'de buyuruyor ki mümin kadınlara emret. Gözlerini haramdan çevirsinler ve özlerini başkalarından gizletsinler. Demeli kadın bağlı olmalı. Kadının erine itaat etmeli. Kadın herhalde itaat etmemesi büyük günahlardandır. Seni cennete aparan yollar senin herindir. Peygamber sana buyur ki kim, her hansıdır kadın, 5 vakit namazını kılarsa, Ramazan orucunu tutarsa, özünü haramlardan koruyarsa, yani ki, fuhuş işlerden koruyor, namusunu koruyor ve erine itaat ederse, 4 tane şey. Erine itaat ederse, kıyamet günü ona deyirler ki, cennetin 8 kapısından hansından sizin cennete gir. Bakın, yegane fazileti bu kişilere ait değil. Bu fazilet yalnız kadınlara gitti. Cennetin hansı kapısından sizin cennete gir. Bu fazilettin özünü diye mehrum edersin. Kimlere göre insanlar bu mehraman ne diye bağlandı diye. Subhanallah sen cehennem altında zamanından kurtarmayacaksın. Vallahi kıyamet günü onların hiçbir faydası olmayacak sana. Peygamber sallallahu aleyhi ve sellem bakın hatta bir hadis-i zikri Kâziyat âriyat o kadar örtülü bir kadınlar için bak kadınlar onlar cennetini izlemeyecek o kadınlar ki icabı bağlayırlar örtülürler ama şerri çekip örtülürler yani ki bazı insanlar var ki icabı örtüyor dar paltar, dar giyinir tül giyinir mesela bedeni gösterir ama icabı örtüyor güya dar şalvar giyinir, icablıdır güya ve o zamanlarını adlandırır keziyet örtülmüş kadınlardır ama ahliyet üç kadınlardır onlar deyip cennetin ismi almayacak indi gör hiç örtülmeyen alınacak indi hiç örtülmeyen alınacak büyük günahlardan insan Allah'tan korkar ya bak kişi de bilmez kişiye tevsiye edemezler bir kişi olma bana şart korkar bir insan Allah'a boyun eğmirse o sana hayatta boyun eğmeyecek. Eğer onu yaratan Allah'ın emrini getirmesen, sen onunla itaat gözle mi geleceksin? Sen onunla her şeyi gözle. İtaatten başka. İki kardeşler var ki, ata-anaya karşı yakışı davranma. Ata ne diyorsunuz? Subhanallah. Peygamber sallallahu aleyhi ve sellem ata-ana hakkında bu kadar hadisler değil. Allah sallallahu aleyhi ve sellem Kur'an-ı Kerim'de onların fazileti hakkında bu kadar deliller zikredi. Peygamber sallallahu aleyhi ve sellem hakkında buyurur ki, cennet analarının ayaklarına atanladı. Peygamber sallallahu aleyhi ve sellem buyurur ki ata cennetin orta kapısıdır. Allah sallallahu aleyhi ve sellem Kur'an-ı Kerim'de وَعْبُدُ اللّٰهَ وَلَكُشُبُ بُهِ شَيْعَ Allah'a ibadet edin, ona hiç neye şerif koşmayın. O bir valideyni ihsana, valideynin yakışıklık edin. Onlardan biri, kişi veya her az biri veya her ikisi kocalık sıraksınca ulaşma çıkarlarsa onları rahmet kanadının altına al. Ve onlara uf böyle deme. Uf en mümkün kelimedir. Allah'ın bunu haram edin. Uf demek büyük günahlardandır. Küçük günah değil kardeş. Büyük günah. Uf nedir? Alimler bu ayetin tefsirinde diyor ki valideye bir oğlum git dükkanına falan şey yap. Sen uf yine bana buyurdu. Burada valideye geçirir. Bu büyük gelirse, değil mi sen geçmire? Karşı çıkmazsa, gelirse, dediyse bu yine öbür kardeşlerim yine bana buyurdu. Bu büyük günahını helak edici günahı. Görüp geçmire demek ne? Görüp günah olmak ne? Asi olmak ne? Tehbir edilmek ne? Asıl için ve bu Rabbi Rahman'a kana Rabbe'ye sahura. De ki ey Rabbi, onlar beni küçük yaşında büyüdüleri kimi sen onlara rahmet eylesin. Başka bir ayet altında bunu ki Allah'a ibadet edin, ona hiçten şerif koşmayın, valideyine yakışıklık edin. Valideyin sana Allah'a şerif koşmanı, ölümsüz olarak emredilse bile ona itaat etmiyor çünkü Allah'ın hakkı valideyin ardından tutuyor.
ona itaat etme. Ama onlarla güzel ve sahip mafid dünya me'arufe. Ama dünya işlerinde onlarla güzel davran. Demek ki bu kafir bir müşriktir karşısında hakkı yoktur. Ona itaat edilmeyi olması değil. Dünya işlerinde hakkı düşmüyor hiçbir halde. İnsan hiçbir halde varlığının hakkını verebilmez. Kusura aklın hakkını. Atanın hakkını belli. Ve nasıl ki insan atasını kul olarak taparsa, esir düşerse atası, esirlikten azat ederse, atanın hakkını diyer. Ama onun hakkında başka bir şey diyebilmez. Hiçbir halde diyebilmez. Abdullah İbn Ömer radıyallahu anh'a görmüş bir gün bir kişi anasını çiğninde otuzdurup, koca anasını çiğninde otuzdurup Kabe'yi tavaf ettirir. Tavaftan sonra gelip Abdullah İbn Ömer'in karşılığı, ya Abdullah, ya Abdurrahman, bak bu benim anamdır. Görürsen ben bunu nece hizmet edilirim. Tavafı böyle çiğninde ettirirler. Ben onun hakkını verdim mi? Abdullah İbn Ömer radıyallahu anh'a dedi ki, onun doğuştan çıkarttığı bir iletim bile verebilmeden. Subhanallah. İnsanın ruzusunun artmasının sebeplerinden onun valideyine istihafet edilmesidir. Valideyine tabi olmasıdır. Ona asıl olmamasıdır. Bakın, valideyin hakkını eder büyükse Peygamber sallallahu aleyhi ve sellem bizlere tövsiye edilir. Eğer valideyin senin yoldaşını boşaltmanı sana emredirse valideyine kaydı sarfatı boşayabilirsin. Vatlananın atanın hakkı kadar büyük. Ömer adamına gelir, şikayet edir. Abdullah bin Ömer'in evlendiği kadından şikayet edir. Peygamber sana Abdullah bin Ömer'in emredi ki arvadı boşa. Çünkü Ömer atan senanı istemiyor, yani onunla yaşamanı istemiyor. Tabii ki burada söhbet din olursa, o mesela itaat olmuyor ki namaz kılır diye senin söyleyeceksin, başka bağlıyor diye valideyni değil bu boşa, o şekilde itaat edilmezsin. Ama dünya işleri senin valideyninle yola geçmişse, ve valideyinle görür ki bundan yola gitmişse ne diyecek olur onu boşa, valideyine itaat edersin. Valideyin hakkı bu kadar büyük. Valideyin hakkına dikkat edin. Peygamber sıfatı için ne? Minberledin, burnu yere sürdürsün, burnu yere sürdürsün, burnu yere sürdürsün. Soruşun bir yarısı var. Kimin? Dir valideyinlerinden birini her anası birine çatıp onların sebebinden cennete girmeyen. Yani valideyin demene sen cennete varan yolundur. Valideyin sen cennete varan yolundur. O mehrum eyleme. Sahabe seleflerden birinin valideyni vefat edildi, kızı vefat edildi, ya da anası vefat edildi, ağlıyor. O alimin etrafına gelip ki, sen ne yapıyorsan bu sene gibi? Diyor, ben ona göre ağlamam. Benim de cennete giden kalktığım biri bağlandı. Onların hayatı okumuna, nice insanlar valideynlerine başka bir kişi olurlar. İnsan dehşete gelir. Hiç sana uzmanı olma. Bir sözünü iki eyleme, ne dese de başlıyor. Ne dese de başlıyor. Öbür ki senin saadetin hoşbahçılığı ona itaatlerdir. Onlara itaatlerdir. Onlara zarar olma. Onlara hürmetin her şeyin üstünde hürmetin üstünde. Bak Allah Azze ve Celle Kur'an-ı Kerim'de öz hakkından sonra Allah'ın hakkını zikredildi. Öz hakkından sonra en önemli hak valideynin hakkı. Allah hakkından sonra. Allah Resulü hakkından sonra en önemli hak valideyn hakkı. Buna dikkat etmeye lazım kardeşler. Hiçbir halde ona karşılaşma. Onun hoşuna gelecek hareket etme. Onu da zannendirme. Hususen de yaşlaşandan sonra. Yaşlaşmış valideyne karşı hiç zaman sert hareket etme. Ne lazım onun hizmetinde dur. Sen bil ki duşa olanda o ilgilenmeden senin necazatın yok. Ama sen bugünkü gün valideyinden ilgilenirsen, kapısını bile açmasan, Allah'tan doğru, Allah'ın azabı şiddetli. Evli televizyon olma olması hakkında nesiyeti, Subhanallah bu televizyon en büyük fitnelerden. Televizyon olarak fitnesi hakikaten büyüktür. Bugünkü gün evlere artık insanların evine sen istesen istemesen de haramları sokurlar. Namahremleri sokurlar. İster namahrem kadınlar olsun, ya da aile için namahrem bir şeyler olsun. İstemediğin halde evde sen onu sivri sokurlar. Sen onu istesen de istemesen bunu edirler Subhanallah. Bu da tabi ki insanın haramlardan çekimleridir. Bu da haramlar. Senin bakmakın vakti sarf edemeyen birisi. Oradan nasip edemeyen iki. Senin karama bakmakın, namahreme bakmakın üç. İşittiği mülker haberlerini teslim etme. Çünkü haber verecek insan gelmeye bir kere işittiği şeyi kabul edecek. Etmezse müeyyen
şekilde kabul edebilir. Yani bir ses de olsa kabul edebilir. Onun kalbinde hiç sabah. Artık psikoloji tersi edirler sana. Gör sen dünyanın bir tarafına oturup sen evinde neyse idare edilir. Senin fikirliğini yapmak için. Televizyon baksasında seni her türlü hayatı tersi edebilir. Sen tabii ki bunlardan uzak tutma. İnsan evine o şeyi salmamalı. Ailesini korumalı. Çünkü bir masada bir şey kullukum ra'i ve kullukum mes'ul an ra'iyyetihi. Her biriniz bahçesinde ve her bir bahçede elinin altında olanlar mes'uldur, sorumludur. Sen soğuşlasarsan, bütün gün evde olursa, evden çıktın bilmiyorsan şu an adamın neye bakar, ailem neye bakar. Bir sebep görsen sen, sen alıp koymuşsan televizyonuna. Ama öyle sen sabah edeceksin Allah, Allah tarzı. Onun gibi mesuliyetsiz davranma. Bir kardeş çıktı ve aile kurmak isteyir, imkanı da var, anlatıyorum, mürcesiyle namaz mı edilir? Bunu nasihat edeyim. Nasihat bir şey. Allah azze ve celle bir şeyi haram dediği, Allah'ın halal ettiğine karşı çıkmalı. Tabii ki kişinin de burada şart dediği hem imkanı olmalıdı, hem de adil olmalı, hem de olmasının adil olacak. Birincini aldın, ikincini aldın mı birincini bırakma olmaz. Yani birinciye kararsızlık gösterme olmaz. İkinciye nasıl davranacaksın, birinciye de neyin şeklinde davranacaksın? Adil olacaksın. Ve kadın da nasıl razı olmalı. Burada tövsiye oldu ki Şeyh Mümbaz Rahim Allah'ın belki kadınlara bazı tövsiyesi var. Bu tövsiyeden Şeyh buyurur ki Allah'tan olur, Allah'ın ayetine karşı çıkma. Şeyh diyor ki olabilsin ki senin erliğin ikinci avazında sana faydaları var. O faydalardan birincisi olabilsin senin erlik has. Sen istediğin ihtiyaçları sana alma. Ama ikinci alanda, ikinci alanda mecbur olacak sana da lazım. Birincide karşılar verir, ama ikinci zevceden sonra mecbur ona karşılar değil ki çünkü adilin şarttır. Onu aldığından sen de alın. Mecbur sen alacak. Birinci faydası. İkinci, olabilir ki Allah Ta'ala senin öz evlatlarından fazla evlatlar olarak. Ama ikinci zevceden uşakların gelirse senin kocaların olan bakacak. O kadar olur ki böyle şeyler. O kadar hadiseler olur böyle şey. Kadına yaklaşımda baka, bir erine ikinci avlatından uşakları olur. Üçüncü, sen erden razılık yok, razılık vermeyin, bunun gözünde bir sabah, erden razı sabah. Ve buna göre sen sabah kazanırsan. Ve sen erden demeyin ki, ben razıyım bir ikinci al, onu da alacak mı? Bu sen buna razı bildirmeyin. Medyatı düzeltirsen burada ki erimi haramdan korumak için, erim harama düşmesin diye, erimin gözü orada burada kalmasın diye o ikinci alsın, ve erin her bir defa ikinci sözlüsün yanına gidende sana, sen yatağında gözlüysen ve sana sabah yazılır. Subhanallah, bu en değişen bir sürü yani. Sen erin ikinci sözlüsün yanındadır ve sen sabah kazanırsın. Çünkü sen baştan düzgün yerine başlarsın. Ve bunlardan da bir tane şey var. Allah buyur ki, en değişen bir sürü kocaman vardır, en ellerin batıl olur. Çünkü bu Allah'ın nazil ellediği ayeti. فَنْكِحُ مَا طَعْبَ لَكُمْ مِنَ النَّسِلْ مِنَ النَّسِلْ مَثْنَ وَسُولَةَ وَرَبَى Hoşuza gelen kadınlardan ikisi, üçü, dördüyle evlenir. Bu Allah'ın emri, Allah'ın buyruğu. Sen Allah'ın buyruğuna karşı çıkmak çok tehlikeli. Halbuki çünkü Allah'ın Muhammed Suresi'nde buyuruyor ki ذَٰلِكَ بَاَنَّهَا كَرِهُ مَا اَنْزَلَ اللّٰهُ فَاَحْمَةَ اَعْمَلًا Bu ona göre ki onlar Allah'ın nazil ellerine ikrah ederler, hoşlarına gelmedi, Allah onların emrini batıl ederler. Yani şerh değil ki Allah'ın nazil ellerine bütün her bir şeyi inkar edersen, şerh değil. Yani onlara ikrah edersen, bir ayına bile ikrah etmesen insanla emrini batıl olur. Bu da ayı ikrah edene gelebilir. Korku çok bütün emrilerin batıl olan Allah'tan korur. Allah'tan korur, erdiğin bu şeyine karşı çıkmak. Kardeşim imkanı yoktur, siz de ödedim daha sonra. İmkanı yoktur inşallah, imkanı vakti ondan sonra danışalım, vakti ondan sonra fikirleşelim. Çalışsın birinci ailesinin hakkını versin. Alacak kişisine de zulüm edecekse, Allah karşısında cevap verecek. Allah karşısında cevap verecek. İmkanı varsa bir iş acil olabilmeyecekse, evlenmesin. Hatta bu ülke, فَاَنْ خَفْتُ اَلَّا تَعْدِلْ فَبْرَا رَحِيَا Eğer acil olmaktan korkursunuzsa, birinden kifayette. Adil olmaktan korkursunuzsa, yani insan bilmiyor ki, Adil'in hüküm verimi bilmeyecek bilir ki o zaman bir tabirinden kifayetlenir sana. Bir kardeşler var ki esif teorik bu haftan esildi.
Ya Resulallah, dinin nasiha, din nasihattir. Din nasihattir. Sosun Ya Resulallah, kime din Allah'a varsınla, Allah'ın sağlığına, Müslüman başkaları ve başka Müslümanlar. Başka bir sebep mesela diyor ki, Müslüman, Müslümanın tutkusudur. Yani onun iyiliklerini ona gösterir. Subhanallah, sadakilerden bir mesele olur ki, pulunla adam tutur ki, her gün, her yerde bir nasihat eder. Ömer radıyallahu anh ki, Rahmanullah İbrahim'e ehde ileyi buyuruyor. O kişiye Allah rahmetlesin ki, mene hediye olarak benim eyiplerimi verir. Yani eyiplerimi mene gösterir, hediye olarak. Allah o kişiye rahmetlesin. Başka bir şey de Celle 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 insanlara hılafatı dokunan Celle ki, eğer siz nasihat edemezseniz, sizde hayır yoktur. Ve biz kabul edemezsek, sizde hayır yoktur. Nasihat kapısı da dinimizde bütün kapılardandır. Balıkçılar Kur'an-ı Kerim'de buyurur ki nasihat etmek, nasihat kabul etmek mühim meselelerdendir. Peygamber sallam sahabelerden de nasihat kabul edildi. Onların istişare meslekleşirdi. Ve sahabeler birbirine nasihat kabul edildi. Nasihat kabul etmek teşebbülü yaramaklarından ve teşebbülü insanlarla cennete girmeyecek. Onlar zelzeli olan cehennem atılacaktır. Teşebbülükten insan seçimleridir. Bu kardeşler bu mesele ayrılmış meseleden gelir, bir benim talebesinden soruşur. Sonra bir sonra ruhsat da kararlı da, getir başkasından soruşur. Üçüncüden dördünü ta ki bu istediği fesanda alınmıştır. Çünkü bu çok tehlikeli bir şey. Bu dinde tetebbur ruh hastaydı, dinde ruhsat aktarmak. Alimler böyle ki, ben tetebbur ruh hastam fakat tezendam var. Kim dinde ruhsat aktararsa zındır olmak dinden çıkar. Çünkü her şeyde ruhsat aktarak, aktarak da bir ruhsat din kalmadı. Ona göre insan dikkatli olmalıdır. Ve hepsinin benzeri kardeşlerin fetvasını birbirine vurmaktır. Gelecek kardeşin falan şeyin hükümüne değilsin olmaz. Değil mi falan kardeş değil ola. Sen hakkı alırsan bilirsin. Soruşmuşsun sen benden niye soruşmuşsun? Bak onlar burada alemler var ki böyle şeyler görürdü mesela. Kimse gelirdi bu formada sual verirdi. Ve dedi ki falan şeyh böyle değil. Kızımın da yanından kovuldu şeyh ona. Bu edepsizlikti. Bu, elim talebelerine, elim ehline karşı olan edepsizliktir. Ve insanla bu yoldan elimle elde edilmeyecek, hiç ne müvekkal olabilmeyecek. İnandığı, elimine güvendiği, tebbasına güvendiği güçler. Delili olan birisine ondan sağlı soruşursan, cevap verir, elhamdülü götürürsen, fetvası götürürsen fetvası. Tam beş nefere kadar soruşmayı çözüyor. Neyse, birinci ve dördüncü günlerde oluşma hakkında hadis var mı? Faydası var mı? Alan oluşma olan mı? Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, ben birinci gün doğuldum, birinci gün peygamber olarak gönderildim ve birinci gün oruçlu olmak istedim. Ve birinci ve dördüncü gün üstünde başka hadise dedi ki, kulum benden senin birinci ve dördüncü günde Allah'a erz olur. Birinci gün akşam vakti ve birinci ve dördüncü günde Allah katına erz olur, kaldırılır emeller, hefteli yettiği emeller. Ben istiyorum ki ben vakti oruçlu olurum. Bu da gösterir ki birinci ve dördüncü gün oruçlanmak müstehaptır. Belki başka müstehap oruçlar da var. Arafa orucudur, Zilhicce'nin 9 günün orucudur, Şavval orucudur, Mehrem ayının çok uzun oruçlanmaktır. Hüsnü'nün de 9 günün onu aşırı orucunu tutmaktır. Bunlar da ne? Her oruçlar var. Sence her aydan 13 günün 15 günler oruçlanmaktır. Bismillah, sonra bu kardeşin sağlığına cevap verir. Sefer mesafesi ahir. Sefer, yani mesafeni soruşsan yine günü soruşursan. Mesafe olarak öyledir ki yani bu meselede mezhep alimler arasında fikir arifleri var. Her mezhep alimi müeyyen bir had koymuştu. Yani bu meselede konkret delil olmadığı için konkret yani açık aydın peygamber sallallahu aleyhi ve sellem yoktu ki hadis diye ki sefer mesafesi falan kilometreden başlayır. Lambil'den başlayır. Buna bir açık aydın delil yoktu. Yani diğer şey bundan sonra sefer kılın, sefer kılmayın diye. Bu delil olmadığı için alimler, yani delil olsaydı alimler ihtilaf edilemezdi. Aydın da mı? Yani ihtilafın sebebi ne oldu? Delil olmamak. Ama olan deliller de ümumi delillerdi diye, ümumi delil de bilirdi ki ümumi delilden hele bir cüba çıkıyor. Ümumi delilden insanların başa düşülmesi farklı farklı olur. Deliller nedir? Peygamber sallallahu aleyhi ve sellem buyurur ki hadiste, bu hadise bak dikkat olun.
لا تحل لامرأة تؤمن بالله واليوم الآخر أن تسافر إلا ذي محرم. Allah'a ve ahiret gününü iman getiren bir kadına halal değil ki mehremsiz sefere çıksın. Sefer sözmüşler. Hadisin başka lafzında gelir ki seferdi de yani 3 günlük bir yola sefere çıksın. 3 günlük bir yola sefere çıksın. Başka bir lafzında gelir ki bir günlük yola sefere çıksın. Demeli bunun alimler bunun fehminde ihtilaf edirler. İnsan hesaplayırlar ki günde normalde gün ərzində səfər, o vaxtı ki səfərə gedirdilər. Piyada nə qədər gedə bilərdi gündəlik? Təbii ki, 24 saatın hamısını piyada gezmirsən. Gedə dincələ dincələ və yaxud sürətli adımlarla getmirsən. Gündəlik, yəni gündəlik 25-30 kilometr insan məsafə qət edə bilir. Uzaq yola gedənlər piyada. O deyilir 3 günlük məsafə ortalama 75-80-90. Ona görə bu şeylerde ihtilaf edilir. Bu hədddə təxmini yani 70-80-90 arasında bunu deyirlər. Başka hədis gəlir ki, bir günlük yola. Bununla o hədisi necə cəm eləyək? Deyirlər ki, o bir günlükdə məqsəd miniklə gitmək. Çünki insan miniklə normal 75-80 kilometr gedə bilir. Atla və dəvə ilə. Aydınlə mi? Deməli, bu iki hədis təxmini mənası eynidir. Yaxşı, orada neçə kilometr gedə bilir? Və buna görə də yəni daha doğru olan Allah aləm. Yəni ki kimsə başqa bir rəyi götürərsə, mötəbər bir rəyi götürərsə, o da inkar olunmur. Amma o daha doğru olan rəy odur ki, yəni 70-80-90 kilometrdən sonra təxminən bir artıq səfər sayılır. O ki qaldı günə. Gün barədə eyni zamanda açıq aydın dəlil olmadığı kimi olmadığı üçün burada ağır ixtilaf var. Bəzi alimlər deyir ki, 3 gündür. 3 gün qalmasa 3 gündən sonra səfər qılmalısan. Bəziləri deyir 4 gündür. 4 gün ondan artıq qaldısa səfər qılmalısan. Bəzilər deyir 10 gündür, bəzi alimlər deyir 15 gündür, bəzi alimlər deyir 18 gündür, bəzi alimlər deyir 20 gündür. Ondan da başqa rəylər var, ay deyənlər var, 4 ay deyənlər var. Bu məsələdə açıq aydın dəlil olmadığı üçün alimlər ixtilaf ediblər. Dəlillər olan dəlillər nədir? Ümumi dəlillərdir yenə. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm, məsələn, Məkkənin fəthində 20 gün Məkkədə qalır. 20 gün müsafir qılır. Təbuk səfərində 18 gün səfərdə olur. Bu müsafir qılır. Peyğəmbər sallallahu Mədinə xaricində səfərdə olduğu ən uzun müddət budur. Yəni bir yerə gedib başqa Mədinənin xaricinə gedib davamlı olaraq qaldığı müddət budur. 18 və 20 gün gəlir. Yəni, aylarla qaldığı yer olmuyor bu. Bundan da bəzi alimlər deyir ki, hə, deməli 18-20 gün Məkkədə qalıb 21 gün qalsaydı tam qılardı. Yəni buna dəlil yoxdur axı. Yəni bu yer deməyə ki, 20 gün deməli 20 gün Peyğəmbər sallallahu əleyhi və səlləm illə həcc üçün qalmamışdı. Ehtiyaclar var idi. Məkkədə aranı fəth eləmişdi. Məkkəni fəth eləyəndə artıq dövlət qururdu burada. İşlərini qurtarandan sonra döndü. 20 də qala bilərdi, 25 də. Sən hardan bilirsən ki, 21 qalsaydı tam qılardı. Onu 20 günü təhdid eləməyə bu dəlil deyil. 18-də Təbuk səfəri dəlil deyil. Elbəttə başqa hamısı beləcə ümumi dəlillərdən götürürlər. Ona görə də bu məsələdə Allah aləm, yəni doğrusunu Allah bilir. Ən belə doğru olan rəy odur ki, məsələ urfa qayıdır. Urf adətə qayıdır, yəni adət belədir ki, adətdir. Neçə gün deyən söz şey yoxdur. Sən getdin bir yerə. Orada sən özünü necə hiss edirsən? Sən yerli kimi müsafir. Məsələn biz Mədinədə özümüzü deyək ki, tam yerli kimi aparırıq. Yəni deyilmi? Özümüzü bir müsafir kimi aparmırıq. Yəni 9 ay orada qalırıq. O bizdən biz oradan tam qalırıq. Yerli bir insan kimi qalırıq. Müsafir qılmırıq orada. Amma məsələn, sən getdin, Türkiyəyə getdin. Bir ay, iki aylıq getdin. Sən orada yerlisənmi? Xeyr, müsafirsən. Baxın, yəni ki, bir ay qalırsan, iki ay qalırsan. Eyni zamanda buna dəlillər, bu rəyi gücləndirən başqa sahabələrin əməlləri. Bizim əhlüsünnə etiqadı nədir? Biz dəlil gətirəndə nə edirik? Birinci Qurandan sünnədən gətiririk. Quran və sünnədə açıq aydın dəlil olmayan hər üzü tuturuq sahabələrə. Baxaq görək sahabələr nə edirdi. Abdullah ibn Ömər radiyallahu anh Azərbaycana gəlir. Ömər radiyallahu anh oğlu. 6 ay Azərbaycanda qalır, müsafir qalır. Qal yollar bağlanır, o 6 ay burada qalası olur. Və gəlir ki, bütün hədis kitablarına gəlir ki, 6 ay qalır Azərbaycanda, müsafir qalır. Hədən oldu mu?
Bildiğim halde kız kardeş, bilirim biz, ki gelirim Türkiye'ye, 6 ay ben Türkiye'de kaldım. Yani sen orada 6 ay artık biz ki yerleşmişsen, tam evin, eşiğin, artık bu tam kim olursansa kıl. Eğer sen özünü, yani urfla 6 ay kalana ne değiller? Misafir değiller yoksa artık yerli değiller. Mesela biz bile için illerle 3 yıl, 5 yıl orada yok. Yani en azından her gidende 9 ay kalırız. Biz onu biliriz. Bildiğimiz halde biz önümüzde nece misafir diyeyiz. Biz artık o misafir sahibiz orada. Gelmek için sahibiz. Ama 10 günlük, 1 aylık, 2 aylık yerinde mesela bunun için her gün yok ki. Bu günden 25 gün misal sonra 24 gün kalanda misafirsen 25 kalanda tamsa. Böyle bir şeye yani açık aydın delil yok demek istedim. Yani bu gayet örfe gayeden bir şeydi. Nerede ölçü nedir? Ölçüsü yani ihtilaf var. Yani mesela 75 değiller, 80 değiller, 90 değiller. Yani kardeş 73 ay bağlı Türkiye. Yani gün değilsen yoksa müddet. Yok, bu aynı şeyde o. Sen seferde. Seferde günü soruşursan yoksa kilometre soruşursan. Günü diyelim. Ben de onu diyelim ki günde de yani hemşire ihtilaflı yani mesela de. Ama diye ki 3 ay yettin aldın. Sen 3 ayda nece istediysen özüne. 3 ay gelmez kimi istediysen yoksa tam kimi istediysen. Yani bu gayet urfa gayet, adete gayet. Yaşadığın yerde bu nece sayılır? Mezheplerde iyice. Bilirim. Mezheplerde 10 bayak dedim. Telefonla danıştık. Ben orada dedim ki 3 gün diyen de var. 3 günden sonra misafir değilsen. 4 gün diyen de var. 15 gün diyen var. 18 gün diyen var. 16 gün diyen var. 20 gün diyen var. 1 ay diyen var. 4 ay diyen var. Yani bu meselede en çok reyler olan meselelerden biridir. En çok ihtilaf olan meselelerden biridir mezhepler arasında. Bildiğimiz 4 mezhep. 4 mezhep de 4 mezhebin içinde de ihtilaf var. Mesela İmam Ebu Hanife'nin reyi ayrıdır. İmam Ebu Yusuf'un reyi ayrıdır. İmam Muhammed Şeyben reyi ayrıdır. İmam Malik'in rayı ayrıdır, talebelerinin rayı ayrıdır. İmam Şafir'in rayı ayrıdır, İmam Müzen'in rayı ayrıdır. İmam Ahmet'in rayı ayrıdır, talebelerinin rayı ayrıdır. Yani hamısı bu meselede çalışıyorlar, iştihad ediyorlar. Çünkü onlarda tesip geçti yok mu imamlara? İlla da ben Hanefi'yem, İmam Ebu Hanefi benim için kanundur. Öyle şey yok mu? Yani onlar, ona göre deyirler ki İmam Ebu Yusuf 200'e yakın meselede Ebu Hanife'nin eyni rayıdadır. Bakmıyor ki onun talebesi oluktu. Minlerle meselede ona muhalif oluktu. Bu da bize neyi uyuyor? Hansı... İnkar olmuyor. İnkar yok. Onu, başka bir şey, onun dediğinin eksini değil. Başka bir şey diyeyim. Bu neye gösterir? Demek onlarda tesir geçti yok idi. Onlar ne inirdi? Onlar bakmıyor ki özünün İmam Ebu Hanife'nin talebesiydi. Ona ihtiramını gösterirdi. Aynı zamanda da yani diyor ki olabilir buna delile, bunu delile bana çarpmıyor. İmam Şafi özü öz özlüğünde tam mezhebini değişir. Mısır'da, Irak'ta yaşayır. Hicretin 150. yılı doğru 204'te vefat ediyor İmam Şafii 54 yaşında. İlmi öğrenmeyi, öğretmeyi hamısı orada olur. 49 yaşında Hicretin 199. yılında Mısır'a köçür. Cemi 5 yıl Mısır'da yaşıyor. Mısır'a köçende İmam Malik'in talebeleriyle görüşür, diskusyalar olur, ilmi sohbetler olur ve müzakerelerden bu o kadar şeyler artık bilmediği delillere rast gelir ve bütün verdiği fetvaların hamısından kaydır. Irak'ta da verdiği fetvaların hamısından kaydıran. Ve başlayıp burada onun tam eksi fetvaları vermeye. Ona göre fikir kitaplarında diyor ki Şafii köhnede burayı dolu, tezede burayı dolu. Köhnede burayı da tezede. Özünün teyze bir alimin kireyi var. İmam Ahmet de öyle mesela var ki 3 tane reyi var. 4 tane reyi geldi bizim elimize. Teyze bir alimin. Niye? Bir gün bir defa bir fetva verip sonra bakıp ki bu fetva başka bir delil rastgele bunun eksini fetva verip. Yani bu şey Hüsnü imamlarında olan bir şeydi. O yüzden fikir meseleleri böyle büyücülesi meseleler değil. Kimse de her hansı bir delil asasında delile istinad eden bir reyi tutarsa delile istinad eden ve mesela ihtilaf orada ihtilafa yeri var. İlla ihtilaflar var orada yeri yoktu. Yeri yoktu ihtilafın. Ama illa ihtilaflar var ki orada ihtilafın yeri var. Aydın mı? İhtilafın yeri varsa ve delille istinad edildiği delille sahih sabit delil ise o zaman onun götürmeyinde hiçbir problem yoktu. Ama öyle delille meseleler var ki o seferde deliller açık aydındır. Onun eksini demek de olmaz. Hatta o bakmıyor ki mezhepte değilim. Deyse ki hata edilir. Sen o hata edilir. Çünkü Peygamber sallam öyle ki hakim iştihad edilirse, iştihadında hata edilirse bir sevap kazanır. Doğru diyerse iki sevap kazanır. O en azından o imam hata edilir bir sevabını kazanır. Ama senin o hatanı tekrar edilmeye hakkın yoktu bile bile. Çünkü o bile bile edilmiyordu. Buna da onların sözleri, imamların sözleri derdi. İmam Şafii rahimahullah diyor ki ne zaman görsen talebelerine diyor ki ne zaman görseniz ki Peygamber sallallahu aleyhi ve sellem bir söz diyor. Ben onun sözünün eksine başka bir fetva veririm. Bilin ki ben ağlımı itirmişim. Başka bir sözünde diyor ki benim sözüm Peygamber sallallahu aleyhi ve sellem sözüne muhalif olarsa benim sözümü divara vurur.
Başka bir yerde İmam Şafii rahimehullah diye ki, eğer hadis sahih olursa o benim mezhebimdir. İmam Ebu Hanife, Ebu Yusuf'a diye vay olsun sana ey Ebu Yusuf, benim her dediğimi yazma. Ben beşerim, bugün bir söz diyelim, sabah o sözden kaydaram. Yani bu ne gösterir? O imamların hakkı aktarmağını, daima hakkına fetva vermek istemeklerine. Yani, ama en güçlü hüccet, Kur'an ve sünnet, hüccet imam şahs değil. Bizde hüccet delildir. Anladın mı? Onun göre onların istekleri bu olurdu. Talebelerine bunu aşılıyordu. İmam Hanife ve halallık vermiyor ki, benim sözümü, benim delilimi demeyene ben halallık vermirəm. Ehl-i sünnet alimleri bu şekilde olublar. Yani bu şekilde talebelerini yetiştirirler. Anladın mı? Siz mezhep olarak yani hansı alimi bilirsiniz? Yani şahsi benim mezhebimin hansı mezhep olmanın bir önemi yoktu. Biz dört mezhebimiz olarak hakkı kabul edildik. Elhamdülillah bir önemi yoktu ki şahs olarak yani şahsim yani hansı mezhep kabul olmasın önemi yoktu. Mesela ki biz bilirik ki itikad edilir ki dört imamın itikadı bir olup itikadda inançta əqidədə bir əqidə üzerinde olurlar ve fikir görüşlerde farklı olsalar da dördü de hak mezhebdir ümumi olarak haktır ve dördü hakkı söyleyip Ehl-i sünnənin müteber tabi olduğu dördü de imamdır. Bunu kabul edilir elhamdülillah. Yani insanın kiminse hansı mezhep demek istedim ki illa da soruşmak. Çünkü bu bugünkü günün en büyük problemlerden biridir. Mesela ben az çok belədəm düzəm Türkiye'de olan bu vəziyyətə. Ki firqələrin, şafilərin, hənəflərin dalına namaz qılmaması, hənəflərin, şafilərin dalına namaz qılmaması səviyyəsinə yarıb çatıbdır. Bu şey var. Mən şahid olduğum şey. Yox, yox, ümumi cəmaat, bu cəmaat var. Hətta bir dəfə mən cümə namazına getmişdim. Orada bir türk yaşayırdı. Türk yaşayırdı o kətdə, torpaq sahələri var idi, Türkiyədən gəlmişdi. Nəsə cümə günü idi, getdim cüməyə ora, cümədən əvvəl. Aleykümselam. Sünnəti qıldım. Aleykümselam. Sünnət. İki rükət namaz qıldım. İki rükət namaz qılandan sonra bu mənə dedi ki, gördüm mənə baxır bir kişi. Məni yanına çaldı. Yaşlı kişidir. Türkdür. Sən dedi, Hanefi deyil misin? Yani əlimi əlimdə namazda əlimi bağlamağımdan ca, mən də gördüm ki, bu yani yaşlı dayıdır. Dedim, görüm yani, nə demək istəyir bundan. Yani bundan münaqişə eləmək də fikirmiyor. Sadece görüm nə demək istəyir. Dedim, deyilim. Nə olmuş ki? Dedim, sən bilmirsən mi burada dedi, Hanefi məscidi? Dedim, bilirəm. Dedim, sən Hanefinin dalına namaz mı vuruyorsan? Dedim, Hanefi müsəlman deyil mi? Ya, müsəlman tabi. Dedim, yok, müsəlman tabi de. Ama yani necə namaz qılayım? Eğer müsəlman da necə namaz qılmayayım onun dalında? Yani bu artık o terbiye ile gelmiş insanlardır. Ve Türkiye'de mesela gelirler mesela. Ben artık hamısına yok. Hamısına demeyelim. Bir iki nefer de değil. 11 ildir ben Medine'de Türklerden deste deste bu şikayeti görmüşüm. Yani her il gelen hacılar daima söhbet edilir, danışır. Bakır bu problem var. Peygamber sonra mescidinde namaz kılır. Burada hembeliler de deyip namazı kaytarırlar sonra ferzden sonra. Bir nefer iki nefer yok. Kabe'de namazı kılır, namazı kaytarırlar. Mənim özüm 4-5 ildir Rize gedim, Rize'de özüm şahid olmuşum. Mesela Təbriqdə bir məsələ cəmaatı var. Aha, yani bu axı bu təkcə bu Türkiyədə cəmaat başqa, məzhəb olaraq da o cəmaat. Yəni bir dənə qardaşlar. Sən məsələn hocasan, sən ətrafını yığın, sənin cəmaatın. Yox, indi bunu aydınlaşdırmaq. Aydınlaşdırma biz aydınlaşdırdıq və dedik ki, yəni bu şəxsin, fərdin hansı məzhəbdə olmasının önəmi yoxdur. Mən hansı məzhəbdən, sən hansı məzhəbdən? Sualım biraz belki de gülmeli çıkardı. Şey, Peygamber Sosan'ın bir tane hadis var. Giden bir kişi önden var. Kadın sıkışık olduğu zaman kadın namaz değersiz sayılır. Değersiz? Yani ben bile bir hadise rastlaştım. Yani, yani kişi önden ve arkadan sıkışık olduğu zaman kıldığı namaz değersiz olur. Yani bende de bir düz bir hastalık. Tabii ki bu dağılırım. İki dakika çek mi rastlı başlığım sıkışık olur. Tam boşaldı. Ya sen bir kurulan. Ha ne sualı versen kardeş dedi. Ben vakti bu kayıttan bir de hani gibiren lavu gibiren ikinci bir daha bir abdest tut. Gel önce mi eğilir? Ya irice de namaz kılar. Mesela namazın üstünde bir de bazen hemen şey başlıyor. Ben bu
belə də sualdır, şeyin budur ki, yəni mən o hədisin içində işte. Bəyəm yoxsa nə təhsil? Bax, birincisi hədisin, hədisə yoxdur ki, la salatə bihadrati ta'am və la huwa yudafi'u al-akhbasa. İnsan yeməyin, o dedim ki, namaz dəyər sayıb, o dedi ki, yeməyin hüzurunda namaz yoxdur, bir də insan sıxıntıda, ön varlıqdan sıxıntıda olarsa, namaz yoxdur. Yəni, deyil, namaz qılmayın deməkdir orada. Namazı dəyərsiz olur, batıl olur, sübəti yoxdur hədisdə. Deyir ki, la salat, namaz yoxdur, yəni ki, namaz qılmaq, bəni bu sənəm qadağan eləyir. Yəni ki, məsələn, yemək gəldi ortaya, axşam namaz, axşam yeməyi gəldi, acın, evə gəlmirsən, yox, namazın vaxtın az qalıb ayrı şeydir. Evə gəlmirsən, acsan, süfrəyə yemək qoyuldu, sən namazın da vaxtı girdi. Yiyirsən, yiyib, qardaş deyək, bugün deyək ki, saatdan oturub, sən deyək, qardaş, deyək ki, saatdan oturub, yiyirsən, çay içəli yox. Yiyirsən, gözünü öldürürsən, gəl namazı qılırsan. Sonra gəl, davam elə yeməyinə. Çünki məqsəd nədir? Çünki sən gedib elə namaza dursan, sənin fikrin zikrin yeməyin yanındadır. Namaza xuşudan əsar eləmət olmayacaq. Çünki xuşunun da önəmi var namazda. Çox önəmlidir xuşu. Aydın nəmə? Budur. Eləcə də insan o ön vaxtdan sıxıntını dəf eləmək məsələsi. Onu dəf eləmək məsələsi üçün insan o sıxıntı ilə namazda fikri zikir olmalıdır ki, nəsə olacaq, namazın bozulacaq. Ona görə deyir ki, get dəf elə, qutar, gəl. Bu, ümumi cavabdır. O ki, qaldı sənin halına. Sənin halına mən bilmirəm. Yəni, burada iki dənə hal ola bilər. Birincisi səndə ya vəsvəsədir, deyək ki, nə dər? Ya sən, sənə elə gəlir ki, səndə nəsə sıxıntı var. Məsələn, getdin təzədən ayaq yoluna. Nəsə çıxırım təzədən təkrar bir də. Yəni, bir də biraz. Ha. Bu deyin, daxı, bu deyindir. Qaldanmıram. Başa düşdüm. Amma məsələ budur ki, yəni, hər gedəndə ayaq yolunda ucu artıq pozulur dəstəm odundan sonra, düzdürmü? Ha, yəni, benim halıma bir deyətdim, sən məsələ... Çünki bu halda iki hal ola bilir. Məsələn, mən ümumi cavabı deyim, sən öz halını daha yaxşı biləcəksən. Ya burada vəsvəsədir. Vəsvəsədir, yox. Vəsvəsə olarsa, vəsvəsəyə uymaq haramdır. Şeytana uymaq haramdır. Şeytan deyir, ha, dəstəmazın pozuldu, ya pozulacaq ki, təzədən al, deyirsən, bir də alır. Bir namaza 5 dənə dəstəmaz aldırır, ona uymaq haramdır. Bir dəfə, o zaman bir dənə dəstəmaz alıb, yarın namazı qılmalısan. Bu birinci. Yaxud da bu xəstəlikdir. Çalış birinci bunun üçün birinci müalicə al. Ki, yəni bunu həkimlərə get, inşallah müalicəsi var və asandır bunun müalicəsi. Yəni, çünki xüsusən qışın bu günündə sənin hər namaza 5 dəstəmaz almağın sənin səhhətin üçün də ziyandır. Ya da burada sən götürürsən sələsil boğulun hökmü. Sələsil boğul şəriətimizdə nəyə deyirlər? Yəni, insan dəst abdestini saxlaya bilmir. İnsan abdestini saxlaya bilmir, abdest alır və ondan özündən asılma nəsə çıxır. İstər namazdan qabaq, dəstəmaz aldın, gəldin, istər namazdan qabaq, istər sonra nəsə, ya namazın içində çıxır. Pozuldu gedən bir də dəstəmaz alır. Yəni, belə var vəsvəsə olaraq nəsə deyir ki, güya çıxdı. Amma bir də var doğrudan çıxır. Doğrudan çıxır, sən saxlaya bilmirsən. Buna deyirlər, bunun hökmü Peyğəmbər s.ə.v. sahabəyə olanda, sahabədə olanda, buna sələsil boğul deyirlər. Yəni, bu özünü saxlaya bilməyən. Bu üzür sahibinin halı nədir, nə eləməlidir? Hər namaz üçün bir dənə dəstəmaz almalıdır. Bir dəfə, məsələn, namazın vaxtı girdi, zöhrün vaxtı girdi, dəstəmaz alırsan, gəlirsən namaza dursan, hətta namazın içində dəstəmazın pozulsa belə, yel çıxsa belə, namazı davam etsə namazın səhiyyidir. Əsrdə də eyni, məqrədə deyil, hər namaz, amma çıxar ki, belə fərz edilir. Zöhrdə dəstəmaz aldı, zöhr üçün. Dedi ki, hər namaz üçün dəstəmaz almalısın, gündə 5 dəfə. Zöhrdə dəstəmaz aldın, gəldin sən zöhrü qıldın, oldu qədərdir, zöhrdən əsrə qədər pozulmadı. Heç nə çıxmadı səndən. Əsr qıla bilərsən Məhəmməd dəstəmazla, xeyr. O namaz üçün abdə ilə dəstəmaz. Çünki sənin hökmün başqalarının hökmü kimi deyil. Ali nəmə? Çatdı mı sənim sağ olun? Hə, bu bidat haqqında bir maddələr halında bir məlumat yerində. Ümumi qaydalar. Yəni bidətin yəni nə konkret nə məsələsində bidətin? Yəni bidat. Məsələn, sizin oxuduğunuz, bildiyiniz, aldığınız təsir, məsələn, sizin görüşünüz, görkəndiyiniz görüşdə, görüşdə bidat nədir? Bidat, alimlər deyirlər ki, əvvəli istinadı olmayan, dində törənən yeniliyə bidat deyirik. Dində, dünya işlərində yox. Dində törənən yeniliyə bidat deyirlər. Alimlər gətirirlər ki, bidət
büyük günahlardan daha beterdi. Şirkten, küfürden sonra bidətdir. Niyə görə? Çünki bidətin təhlükəsi günahların təhlükəsindən daha şiddətlidir. Nəyə görə? Çünki bir günah eləyən, içki içən məsələn, biri ki, bu haramdır. Sabah bundan tövbə eləyəcək. Amma bidət eləyən onu haram olduğunu, haram bilərək eləmir onu. Onu dindən sayaraq eləyir o bidəti. Deyir, bu dindir, nə danışdır? İbadət eləyirəm. Mən buna tövbə eləyəcəm. Və bidətin də dinimizdə yeri olmamağına Qur'anla, sünnədən, icmadan istənilən qədər dəlillər var. Bu dəlillərdən Allah Azəbə Cəllə buyurur ki, El-yəvmə əkməltü ləkum dinəkum. Bugün sizin dininizi kamil etdim. İslam dinləri kamil dindir. Və kim İslamın kamilliyindən sonra dində hər hansı bir bidəti iddia eləyərsə, bu Allah Azəbə Cəlləni təqzib etməkdir. Yalanlamaqdır ki, xeyr, kamil deyil. Mənim gətirdiyim bu bidətlə kamil olur. Və yaxud din kamildir. Peyğəmbər sallallahu əleyhi və səlləm Allah kamil şəkildə endirib, haşa Peyğəmbər sallallahu əleyhi və səlləm olduğu kimi kamili hamısını çatdırmayıb. Mən isə qalanını mən çatdırıram. Peyğəmbər sallallahu əleyhi və səlləm çatdırmadığını mən çatdırıram. Ona görə Əhlüsünnə İmam Şafii rahimehullah deyir ki, "Mən iftədə fil İslam bid'atan yaraha hasanatan faqad za'ama anna Muhammad sallallahu əleyhi və səlləm xana risalə." Kim dində bir bidət eləyərsə və onu dindən görərsə, ki bu dindəndir, yaxşı bidət sayarsa, artıq Muhammed s.ə.v. risalətə xəyanət etdiyini iddia eləmişdir. Və Allah Azəbə Cəllə Quran-ı Kerimdə buyurur ki, وَمَا أَتَكُمُ الرَّسُولُ فَخُذُوهُ وَمَا نَهَقُمْ عَنْهُ فَانْتَهُ Peyğəmbər sizə nəyi verirsə onu götürün, nədən çəkindirsə ondan uzaq durun. Peyğəmbər s.ə.v. dediyi ilə kifayətlənin. Çünki Peyğəmbər s.ə.v. sıradan bir Yəni, insan deyil, bu Allahın seçdiyi bir qulu idi. Və o da heç vaxt özündən demirdi. Danışdığı nə idi? Vəhiy idi. وَمَا يَنْطِغُ عَنِ الْهَوَى اِنْ هُوَ اِلَّا وَحِيُّ يُوحَى O danışdığını havadan danışmır, danışdığı açıqca bir vəhiydir. Allah Rasulü sallallahu aleyhi və səlləmin çatdırdığı sözlər, dediyi sözlərin hamısı nə idi? Allah Azəbə Cəllənin hükümləri idi. Ona görə Allah Azəbə Cəllə onun dinində bidət edənləri qınayaraq onlarını adlandırır, onun dininə şəriət quranlar adlandırır. Altıra buyurur ki, onun dinində ona şərik qoşanlar adlandırır. Əm ləhum şürəkə u şərəu ləhum minəd dini mə ləm yəzən bihillə. Yoxsa onların Allahın dinində izin vermədiyi şeyləri onlara izin verən şərikləri mi var? Allaha şərik qoşmaq kimi Allah tarafı qiymətləndirir ki, Allahın izin vermədiyi izin verənlər, izin verənlərə uyanlar da onları Allaha şərik qoşmuş kimidirlər. Bu qədər yəni də Peyğəmbər sallallahu əleyhi və səlləm hədislərinə gələk. Allah Rasulü sallallahu əleyhi və səlləm buyurur ki: "Mən əhdəsə fi əmrinə hədə mə leysə minhu fəhvə radd." Kim bizim dinimizdə etmədiyimiz bir yenilik eləyərsə, o ondan rədd, qəbul deyil. Başqa bir Buxari Müslim rivayət edir bu hədisi. Bax Müslim rivayətində gəlir ki: "Mən amilə amələn leysə alayhi əmrun fəhvə radd." Kimsə bizim dinimizdə etmədiyimiz bir əməli edərsə, o ondan rədd. Bu iki hədisə arasında fərq odur ki, çünki bəziləri deyir ki, bu bidəti mən çıxartmamışam. Buxari Müslimdə deyir ki, kim bir bidət çıxardarsa. Sən də deyirsən ki, mən bu bidəti çıxartmamışam, məndən qabaq çıxıb, mən edirəm sadəcə. Yəni, o bir Müslim rivayətində deyir ki, kim bu əməli etsə də ondan rədd. Yəni, rədd nə deməkdir? Yəni, qəbul deyil. Biz dərsin əvvəlində bayaq nə dedik? Əməlin qəbul olması üçün nədir? İki şərt var dedik. İxlas, bir də Peyğəmbər sallallahu əleyhi və səlləm sünnəsinə uyğun. Onun demədiyini, etmədiyini etməmək lazımdır, dediyini, etdiyini etmək. Yəni, Peyğəmbər sallallahu əleyhi və səlləm nəyi buyurur, o şəkildə etmək, hansı vəsifdə, hansı sayda, necə və hansı zamanda buyurub, onu dediyi kimi eləməkdir. Və bu, Peyğəmbər sallallahu əleyhi və səlləmin gətirdiyi şəriətə haqqı ilə tam uymaq bu şəkildə olur. Və eyni zamanda, məsələn, bidət Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Oma əmərtukum bi fa'tu minhum istata'tum." Sizə nə əmr edirəmsə, ondan gücünüz çatan qədər tutun. "Oma nəhaytukum anhu fa'jtanibuh." Nədən çəkindirirəmsə ondan uzaq durun. Başqa hədisdə Əbu Davudun rivayət edilən hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Mən yəiş minkum fasara" məşhur hədis Əl-Bədi ibn Sariyə rəziyallahu anh hədisidir. O hədis, yəni İslamda çox əsas hədislərdən biri sayılır, dayaqlardan biri sayılır. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, Ərbad radiyallahu anh deyir ki, hədisi fayda olaraq əvvəlini deyirəm, əsas bizə lazım olan hissəsi axır hissəsidir. Ərbad radiyallahu anh deyir ki, və adana Rasulullah s.ə.v. məvidatən Peyğəmbər s.ə.v. bizə elə bir möizə elədi ki,
zarafet minhel uyun vecret minhel kulub. Gözlerimizden su aktı, kalplerimiz titredi. Fekulna ya Resulullah ki enneha mev'izetun muvaddi. Dedi ey Allah'ın Resulü, öyle bir ki senin bu mucizen vidalaşan bir insanın mucizesidir. Feavsine, bize vesiyet eyle. Bize neyi vesiyet edilirsen. Ya Resulullah buyuruyor ki usikum bi takvallah. Size Allah'tan korkmayı tavsiye ederim. Ve sem'u ve ta'a. Ve rehberlere eşitip itaat etmeyi tavsiye ederim. وَمَنْ يَعِشْ مِنْكُمْ فَسَيَرَ اَخْتِلَافًا كَثِيرًا. Kim benden sonra yaşayacaksa uzun zaman yaşayacak, çoxlu ihtilaflar görecek. Peygamber sallam artık hastalığı bize beyan edecek ki böyle bir hastalığı yayılacak ümmette. Peygamber sallam hiç vakti hastalığı deyip susmazdı. Hemşe hastalığına muhalesine diyerek. Hastalığı muhalesine deyip فَعَلَيْكُمْ بِسُنَّةِ وَسُنَّةِ الْخُلَفَاءِ الرَّاشِد۪ينَ الْمِهْدِيِّينَ. Bu o halde size, ben göre size öz sünnemden ve raşidi, doğru yolda olan raşidi halifelerimin yolundan tutmağı tövsiye ederim. Onlardan tutun. Addu aleyhe bin nevacid. Arka dişlerinizle onunla yapışın. Yani insan bir şeyin arka dişinden yapışarsa çok mühkem yapışmış olur orada. Yani o şekilde Peygamber Efendimiz işaret edir ki arka dişlerinizle yapın, yapışın. Ve iyyâkum ve muhtesâtil umur. Sizi dinde yenilikler türetmekten çekindiririm. فَإِنَّ كُلَّ مُحْتَسَةٍ بِدَعَةٍ. Çünkü her bir yenilik bidattir. Her bir yenilik bidattir. Yani o zaman diyor, كُلَّ مُحْتَسَةٍ بِدَعَةٍ. Her bir yenilik. Demek ki, yenilik mi? Mesela Peygamber sallallahu aleyhi ve sellem sağlığında hiç vakit özüne mevlüt geçirmeyip, Peygamber sallallahu aleyhi ve sellem geçirmediği, onun senden benden hayır olan sahabelerin geçirmediği mevlütü geçirmek, onun dininde bidat ellemekti. Fadi her bir ve kulle bidatun dalale, her bir bidat denedi zalalet ve kulle dalaletin finnar ve her zalaletin sonu da dir cehennem ateşidir. Demeli ehli sünnen yani bu meselede usul olarak bidatin meselesinde ehli sünnen aslında ihtilaf oluyor. Ve bunların da yani bidat meselesinde de ehli sünnen imam varı çok şiddetli olur. İster bidatin firqeleri çoktur. Mesela yani bidat firqelerine yani bidat olabilsin insanın emelde de olabilir. İnsanın sözünde de, itikadında da olabilir. Değil mi? İnsanın ibadetinde de olabilir. Farkı yoktur. Bidat her bir sahaya gelebilir. Ama ümumun hamısı bidatın altındadır. Tabii ki onun bidat hakkında kitaplar var, alimler. Bunlar hisselere bölürler. Büyük bu bidatlar, itikadi bidatlardır, bu emeli bidatlardır, bu lehzi bidatlardır. Yani bunun hamısının kesimleri var. Buna yani günlerle... Namazda səhflərin birleşmesi, səhfləri sırf tutmaq ve hemçinin topuqların və çiyinlərin bərabər tutması namazın kamilliyindəndir. Peyğəmbər sallallahu əleyhi və səlləm Abdullah ibn Ömərdən gələn hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, səflərinizi düzəldin və çiyinlərinizi bərabər tutun və boşluqları və suddul xəlif boşluqları doldurun. Və deyir ki, "Və la tazaru furujatan lişeytan." Şeytana aranızda yer buraxmayın. Yəni səf sıx olmalı ki, şeytana yer olmasın. Və kim birləşdirərsə, Allah onu birləşdirər. Kim səhvi kəsərsə, qırarsa, Allah da onu kəsər. Yəni qırar. Bu hadise İmam Abu Davud rivayet edilib ve İmam Abu Davud bu hadise susurdu ve özünün de risalesinde deyir ki ben hansı hadise susuramsa demeli o hadis sahihdir. Ve hadise aynı zamanda İnavavi ve Şeyh Al-Albani ve diğer alimler de hadise sahih deyiblər. Həmçinin başka bir hadis var. Enes radiyallahu anh'a gelen diğer bir hadiste gelir ki Peygamber sallallahu aleyhi ve sellem deyir ki səhflərinizi düzeldin çünkü ben sizi arkamdan görürüm. Enes deyir ki ona göre de biz ayaklarımızı ve çiğinlerimizi birleştirirdik. Yani hadisi Buxari rivayet edilir. 725 nömrəli hadisdir. İmam Müslim'de 434 nömrəli hadisdir. Diğer bir hadis de var. Numan ibn Bəşir'dən gəlir ki Peygamber sallam deyir ki səhflərimizi elə düzeldirdi ki hətta biz heç vaxt bunu tərk etmədik. Peygamber sallam deyir ki ey Allah'ın qulları səhflərinizi düzeldin yoxsa Allah sizin qəlblərinizi ayırar. Numan radiyallahu deyir ona göre de sahabeler topuqlarını bir-birinə, çiyinləri bir-birinə birləşdirərdi. Hədisi İmam Əhməd müsnədində rivayet edilib. Eyni zamanda Tirmizi, Əbu Davud, həmçinin İmam Müslimdə, Səhih Müslimdə 436 nömrəli hədisdir. Həmçinin Nəsai rivayet edilib və hədis də səhih hədisdir. Və bu hədislər göstərir ki, namazda topuqlarla bərabər topuqlar birləşdirilir və arada boşluqlar buraxılmır və çiyinlər də bərabər şəkildə olur. Və o ki qaldı bəziləri buna dəlil olaraq gətirir ki, başqa bir ləfzdə gəlir ki, boyunlarınızı da birləşdirin. Orada həzi beynil mənəkib vəl ə'naq gəlir. Boyunlarınızı və çinlərinizi mühazət, ərəbcə yəni eyni səhvdə tutmaqdır. Onu getirir ki, insan boyununu birləşdirə bilməz.
Yəni o demək deyil ki, o zaman o pitəşik olmalıdır. Bəli, boynun pitəşməməyi bəllidir. Amma çiyinlərin bərabər olması lazımdır. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm səhabələri Peyğəmbər sallallahu əleyhi və səlləm sözündən nə başa düşdülər? Çiyinlə ayağın birləşməyini başa düşdülər. Demədilər ki, ha başımızı da bir-birimizə vuraq. Bunu başa düşmədilər. Yəni hədisin fəhmində həmişə kimə qayıtmalıyıq? Səhabələrə. Hər iki hədisdə az öncə qeyd elədiyim Ənəs rəziyallahu anh hədisində də, Nu'man ibn Bəşir rəziyallahu anh hədisində də deyir ki, biz belə edərdik. Nə topuqlarla çiyinləri birləşdirərdik. Peyğəmbər sallallahu əleyhi və səlləm səhvlərinizi düzəldin dedikdə nə edərdik? Topuqlarla çiyinləri birləşdirərdik. Necə ki Quranın təfsirində və yaxud hədislərin şərhində səhabələrin sözünə qədər Allah təala buyurur ki, "Və qumu lillahi qanitin." Allah üçün mütiliklə Allahın qarşısında dayanın. Səhabələr bunu nəyə başa düşdülər bu ayə nazil olanda? Səhabələrdir ki, "Umirnə bis sukuti fi ssalah." Namazda susmaq bizə əmr olundu. Bu ayədən subhanallah biz oxusaq deyək ki, burada susmaq kəlməsi keçmir. Amma səhabələr belə başa düşdü ki, səhabələrin təfsirdə fəhmi də şərtdir. Eləcə də hədislərin şərhində səhabələr deyir ki, biz namazda susmaq əmrimizə əmr olunur. Çünki İslamın əvvəllərində namazda danışmaq icazəli idi. Bu ayə nazil olandan sonra namazda susmaq əmr olundu. Yəni namazda danışmaq qadağan oldu. Eləcə də bu məsələdə səhabələr bu hədisləri necə başa düşdülər? Topuqları və çiyinləri birləşdirmək kimi başa düşdülər. Ona görə də bunu bəziləri bugünkü günümüzdə İnsanlara şübhə atırlar ki, məzhəb alimləri belə deyir. Yəni, onlara bir dənə söz demək istəyirəm ki, Peyğəmbər onlar kaş ki, o məzhəb alimlərinin sözlərini, yəni Peyğəmbər s.ə.v. sözlərindən bərabər tutmayırlar. Kaş ki, onlar Allah Rasulü s.ə.v.in sözlərini məzhəb alimlərinin sözləri qədər təzim edərdilər. Yəni, Peyğəmbər s.ə.v. sözlərini onlar artıq bir kənara atırlar. Onların üçün ən əzəmətli sözlər, ən təzim etdiyi sözlər kimidir? Peyğəmbər s.ə.v.in sözləri yox, məzhəb alimlərinin, hər hansı bir məzhəbin aliminin, hansı ki, o alimin sözü də onun öz havasına uyğundur deyə onu seçir. Çünki o, hətta məzhəb alimlərinin görüşündə də belə bütün məzhəblərə baxmır, bütün məzhəbləri, hətta seçdiyi məzhəbin içində olan görüşlərə baxmır. Hər məzhəbdən, hər yaxud öz məzhəbindən özünə uyğun rəyləri seçir. Amma bizə əmr olunan nədir? Dəlilə ittiba eləməkdir. Əgər Quranla ayə gələrsə və yaxud Peyğəmbər s.ə.v. hədisə gələrsə və üstəlik də bu hədisi şərh eləyən sahabənin sözü gələrsə və bizim heç kəsən haqqı yoxdur ki, bundan yönəlib başqa yerə getsin. Necə ki, İbn Abbas radiyallahu anhuma Peyğəmbər s.ə.v. insanlara hədisini deyir, təmətdü həccü barədə deyirlər ki, Əbu Bəkir Ömər belə deyir. Deyir ki, mən sizə hədis deyirəm, siz Əbu Bəkir Ömər belə deyir deyirsiniz. mən qorxuram ki, sizin başınıza deyir, göydən daş yağa. Bunu əgər Əbu Bəkir Ömərin sözünü, Peyğəmbər s.ə.v. sözünün qarşısına tutanlara deyirdisə, gör, adi sıravi insanların sözünü Peyğəmbər s.ə.v.in qarşısına tutanların halını tərdi. Ona görə də alimlər daima bu məsələdən çəkindiriblər. İmam Əhməd rahimahullah ki, o ayə ki, var, فَلِيَحْذَرِلَّذِينَ يُخَالِفُونَ عَنْ əmri onun əmrinə müxalif olanlar başlarına gələcək fitnədən yaxud şiddətli əzabdan qorxsunlar. Deyir ki, bilirsiniz bu fitnə nədir? O deyir, şirkdir, insan ola bilsin, deyir, insan dinində fitnəyə düşsün. Və eyni zamanda İmam Əhməd deyir ki, mən bəzi insanların halına təəccüb edirəm ki, hədisin səhihliyini, isnadının səhihliyini bilə-bilə Sufyanın və ya başqalarının rəyinin dalınca gedirlər. İmam Sufyan Sovr imam idi, Əhl-i Sünnə imamları ilə idi. Amma onların rəyinin dalınca gedənlərə deyir ki, mən onların halına deyir, təəccüb edirəm İmam Əhməd. Amma bugünkü günü bəzi insanlar deyirlər, xeyr, alimin sözü önəmlidir, alimin fəhmi önəmlidir, məzhəb alimləri belə deyiblər. Yəni, maal-əsəb, bugünkü günü Peyğəmbər s.ə.v. sünnəsi haqqı ilə təzim olunmur. Bəzi insanlar tərəfindən Peyğəmbər s.ə.v. sünnəsinə haqqı ilə hörmət olunmur. Salamu aleykum və rahmatullahi və bərəkatuhu. Aleyküm salam və rahmatullahi və bərəkatuhu. Qardaş soruşur ki, bu ələmin iddia edirlər ki, ələm gəzdirirlər. Bu ələm bu günlərdə itiyi tapır, pul əşyası qoyursan, gizlədirsən, pulu nəzir deyirsən, o pulu sənə yerini deyir, tapır. Bir şək yoxdur bu şeylərin növbəti xurafatlarından, növbəti yalanlarından. Onları, insanları batilə dəvət etmək üçün istifadə elədiyi növbəti batil yollardan biridir. Çünki bununla onlar iddia eləmiş olurlar ki, ən birinci, Əli radiyallahu anhın atının nalı qeybi bilir. Yəni, onu dartan adam, onu gəzdirən adamın bilmədiyini
o demir parçası bilir ki pul hara gizlidir ve gelir onu tapar. Yani dolayısıyla demesiyle qeybi bilir. Eğer Ali radiyallahu anh atının nalı qeybi bilirse Ali radiyallahu anh özü necə? Ya daha doğrusu onun atı necə? Atı elə isə özü necə? Ona göre de bunlar birinci bu kimi şeylerle insanlar ravac verirler. Xurafatlarını özel insan arasında yayandan sonra başlayırlar öz kitaplarından necə ki Koleyni ve Məclisi Biharlı Anvarda ve başkaları getirirler. Bunların en mütebel kitaplarındaki kıyamet günü insanlar arasında hüküm veren əli olacaq, insanları cennete cehenneme bölüştüren əli olacaq. Yani bununla insanlara artık bu şekilde, niye görürsün? Çünkü sen o vaxt onu inkar edemeyeceksin. Deyirsən ki, eğer əlinin atının nalı qeybi bilirsə, özü de cennete cehenneme sala bilər. Yani bu, adam da sual verir, adama adı Allah'a ne kaldı? Eğer qeybi bilen onun atının nalıdırsa, insanları cennete cehenneme salan odursa, şefa istediğinizde ondan şefa isteyip, ondan kömek istiyorsunuz, evladı ondan istiyorsunuz, yalnız ondan yardım istiyorsunuz, onun vefat etdiyi torpağı müqəddəsləşdirirsiniz. Sual çıxır ki, Allah Azze ve Celle'ye ne kaldı? Siz kime ibadet edirsiniz? Allah'a mı, Ali'ye mi? Onlar direkt deyemirlər ki, biz Ali'ye ibadet edirik. Sadece olarak insanları dolayısıyla bu şekilde şirke sokurlar. Şək yoxdur bu Kur'an-ı Kerim'e zidd. Allah Kur'an-ı Kerim'de deyir ki قُلْ لَا يَعْلَمَ مَا فِي السَّمَاوَاتِ وَالْأَرْضِ الْغَيْبَ اِلَّا اللّٰهِ De ki göylerde ve yerde qeybi Allah'tan başka hiç kəs bilə bilməz. Qeybi tək bilən Allah Azze ve Celle'dir. Qeybin açarları وَاِنْدَهُ مَفَاتِهُ الْغَيْبِ لَا يَعْلَمْهَا اِلَّا هُوَ Allah Azze ve Celle'de deyir ki qeybin açarları onun elindedir. Ondan başka qeybi kəs bilməz. Necə olur ki Allah Azze ve Celle bunu dediği halde sen deyirsən ki yox Allah'tan başkası qeybi bilir. O da nədir? Allah'tan başkası dediğin nədir? Əli radiyallahu anhın mindiyi atın nalıdır. Bu qeybi də bilirmiş. Subhanallah. Yani insanların ağıllarına bu qədər mi gülürsünüz? İnsanları bu qədər mi səfih yerine koyursunuz? İnsanları bu qədər mi alçaldırsınız ki bu qədər səfih olmalısınız ki bizə inanmalısınız? Ve bununla da yani deyirəm onlar yani şirklərinə insanlar bu dəvət edilir. Çünkü bu rububiyyətdə şirkdir. Allah Azze ve Celle'nin xas olan qeybi bilmək sifətini Allah'dan başkasına verməkdir. Allah Azze ve Celle'ye xas olan bir şeyi Allah Azze ve Celle xası ki Allah Azze ve Celle onu gizlədibdir. Yani qeybi elmini. Qeybi heç bir insan, heç bir peyğəmbər belə qeybi bildiyini iddia eləməyib. O yanda peyğəmbərdən aşağı o insan olsun. O yanda o insanın atının nalı olsun. Baxın, hətta Məkkə müşrikləri, hansı ki peyğəmbər səsəm onlara qarşı göndərilmişdi, onların dəvəti üçün göndərilmişdi. Onlar qəbul eləmədiyi zaman onlara savaş açdı. O insanlar belə bu eytiqadda deyildir. Onlar deyirlər ki, "Mə nə'buduhum illə liyuqarribuna ilə Allah zülfə." Biz bu bütlərə nə üçün ibadət edirik? Bizə Allaha yaxınlaşdırsın deyə. Ama bu günümüzdeki bu insanlar ne deyirlər? Eyni sözü de deyirlər ki, yani biz bunlara Allah'a yaxınlaşmaq için, vəsilə için ibadet edirik. Eyni Məkkə müşriklərin, Zümer surasının 3-cü ayəsində keçir. Onların dediğinde deyirlər, üstəlik Məkkə müşriklərin ehtiqat etmediği şeylere ehtiqat edirlər ki, bunlar qeybi de bilirlər. Yani onlar bütlerinin qeybi bildiğini hiç vaxt dememişti. Heç bir Məkkə müşriki demirdi ki, bizim bütler qeybi bilir. Ama bunlar deyir ki, bizim bunal bütü, büt də onların bütləri ağaçdan idi, taxtadan idi, bunların bütü də dəmir parçasındandır. Deyir ki, bu büt deyir, qeybi bilir. Yəni, pul gizləsən onu gəlib tapa bilir. Qeybi bilmək necə olur bəs? Subhanallah, yəni onların hətta Məkkə müşriklərin ehtiqadını eləmədiyi şirki bunlar ehtiqad edirlər. Onlar təkcə Allaha uluhiyyət tövhidində şərik qoşurlarsa, bunlar uluhiyyətdə də, rububiyyətdə də şərik qoşurlar. Çünki rububiyyətdə bu ehtiqad eləməklə, uluhiyyətdə də o bütə, yəni onal parçasına nəzir verməklə, çünki nəzir ibadətdir. Allah Taala Quran-ı Kərimdə buyurur ki: "Yufuna bin nəzr və yəxafuna yevmən kana şerruhu mustatir." Onlar nəzirlərinə vəfalı olarlar və o şiddətli günün şərrindən qorxarlar. Yəni Allah Azze ve Celle nəzir verənlərə sənə elədiyi üçün deməli nəzir nədir? İbadətdir. Onu Allahdan başqasına nəzir etmək də şirkdir. Allah'a şərik qoşmaq. Deməli bunlar həm rububiyyətdə həm də Allah Azze ve Celle'ye xas olan vəsifləri Allah'tan başkasına verməkdə şərik qoşurlar. Və şək yoxdur, bu da batil əhlinin yoludur. Və ağlı olan müsəlman, şüuru üzərində olan müsəlman bu xurafatlara inanmamalıdır. Və bilməlidir ki, bununla insanların başlarına oyun açırlar. İnsanları avam, səfih yerinə qoyurlar.
Yani insanların bu şekilde mallarını, pullarını alırlar. Ve hemçinin buna eğer elem gezdiren, özüne şiye diyen bazı ama samimi olan insanlarla söhbet eyleseniz, görürseniz ki özleri itiraf edirlər. Ne kadar şahsen özümün eşitliyim, özümün şahidi olduğum adamlar var ki, itiraf edirlər ki, bu boş şeydir, gezmir. Sadece biz yürürük, insanlardan pul toplamaq için yürürük, insanların pullarını almaq için yürürük. Bu şekilde insanlar arasında yani korku yaradırıq, insanlara inandırmaya çalışırıq ve hemçin o pullar için pulların sonra bölüştürmesinde hansı iğrençlikler, insanlardan toplanan pulları gelende yolda birbirini hatta bıçaklayan adamlar olubdu. Yani buna da şahit olmuşuq, bunu da görmüşük. Bizim kentlerde bu baş verib de evvel, iller önce bundan qabaq. Yani o puldan ötürü, o eləmin üstüne insanların nəzir eləyerek bağladığı pulla bölüştürmek için insanlar birbirine savaşıblar, vuruşublar. Hamısı göstərir ki, bunlardan hamısından məqsəd birinci insanların aqidəsini dəyişmək, ikincisi də insanların soymaqdır. Mədəni uğurluqdır. İnsanların cibinə mədəni formada girib insanların mallarına sahib olmaqdır. Allah Azze ve Celle bizleri bu batil yollardan, batil inançlardan qorusun. Allah Azze ve Celle bizleri, bizim xalqımıza hidayet versin. Onların bəsirət gözünü açsın ki, onlar haqqı haqq kimi görüb ona tabi olanlardan, batili batili kimi görüb ondan uzaq olanlardan eləsin. Selamun aleyküm ve rahmetullahi ve berekatuhu. Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Kardeş soruşur ki, sübh namazının sünnəsini fərzdən sonra qılmaq olar mı? Cavab odur ki, bəli, insan məscidə girdiyində artıq fərz namazı qılınırsa, fərz qılınırsa o zaman fərzə qoşulmalı. Çünki hədis var, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, Müslim rivayət edir hədisdə, "İzə uqimətü salə fələ salatə illəl məktubə." Namaza başlayıb namaza iqamə verildisə, fərzdən başqa namaz yoxdur. Yəni buna görə də cümhur alimlər deyirlər ki, insan iqamə verildisə, hətta namazda olsa belə çıxır. Yəni xüsusən də əgər namazın əvvəlindəsə, çıxır namaza çatmaq üçün, təkbirətül ihrama çatmaq üçün namazdan çıxır. Və qaldı ki, sübhün sünnəsini. Sübhün sünnəsini Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, kim sübhün sünnəsini qılmayıbsa, onu günəş çıxandan sonra qılsın. Günəş çıxandan, yəni duha vaxtı gələndən sonra qılsın. Hədisi Şeyx-i Albani silsilə sahihədə getirir. Buxarı və Müslimin şərtinə uyğun olduğunu deyib, səhih olduğunu deyib. Bu Peyğəmbər sallallahu aleyhi ve sellemin əmridir və tövcihidir ki, günəş çıxandan sonra qılırsan. Amma başqa bir hədis də vardı. Qeys ibn Amr radiyallahu anhudan var ki, deyir ki, ben gəldim məscidə cemaat namaz qılan vaxtı birbaşa fərzə qoşuldum. Fərzdən sonra qalxıb sünnəti qılanda Rasulullah sallallahu aleyhi ve sellem məni gördü, dedi ki, ey Qeys, bu namazdır, o iki rükətdən rükətdi. Dedim, ey Allahın Rasulu, fərzdən öncə sünnəti qıla bilməmişdim, sübhün sünnəsini qılıram. Peyğəmbər sallallahu aleyhi ve sellem bir ləfzdə gəlir ki, o zaman bir ləbəs, yəni bir problem yoxdur. Başqa ləfzdə də gəlir ki, Rasulullah sallallahu aleyhi ve sellem sustu, bir şey demədi. Yəni bu Allah Rasulullah sallallahu aleyhi ve sellem iqrarından da dəlildir ki, sübh namazının sünnətini fərzdən sonra, yəni sübhdən həmən sonra qılmaq da olar. Yəni əfzəl hansıdır? Yəni deməli sübhün sünnəsini fərzdən sonra qılmaq olar. İstər fərz qılandan həmən sonra qıl, istər də gözdə duha vaxtı qıl. Hansı əfzələ gələndə isə şək yoxdur ki, Rasulullah sallallahu aleyhi ve sellemin sözü müqaddəmdir, iqrarından müqaddəmdir, öndədir. Sözündə duha vaxtı qılmağa əmr edilir. Amma iqrarı ilə isə sübhdən sonra qılmağa da iqrar edir. Hər ikisi olar. Əfzəl olan Rasulullah sallallahu aleyhi ve sellemin sözüdür. Amma kimsə bilir ki, duha vaxtına saxlasa unuda bilər, yəni yadından çıxa bilər. Ehtimal var ki, yadından çıxacaq, unudacaq. O zaman o sübhün sünnəsindən sonra və sübhün fərzindən sonra o iki rükət sünnəsini qılsın. Heç bir problem yoxdur. Düzünü Allah bilir. Salamu aleyküm və rahmatullahi və bərəkatuhu. Salamu aleyküm və bərəkatuhu. Qardaş soruşur ki, sübh namazının sünnəsi qısa qılınır, yoxsa uzatmaq olar. Ayşə radiyallahu anhına gələn hədisdə varid olur ki, Rasulullah sallallahu aleyhi ve sellem sübh namazının sünnətini o qədər xəfif, yəni qısa qılardı ki, hətta zənn edərdim ki, Fatihəni oxudumu yoxsa oxumadım. Yəni o qədər tez qılardı. Yəni yaxşıdır ki, sübh namazının sünnəti fərzi kimi uzadılmır. Fərzini təbii ki, uzatmaq sünnətdir. Rasulullah sallallahu aleyhi ve sellem yəni uzun qılardı fərzini, uzun surələr oxuyardı. Amma sünnətini isə, sübhün sünnətini isə çox qısa qılardı. Və bu sünnə olan da budur. Aleyküm salam və rahmatullahi və bərəkatuhu. Qardaş soruşur ki, bəziləri haram ayı olduğuna görə məhərrəm ayında qurban kəsməkdən ehtiyat edirlər. Buna dəlil varmı? Məhərrəmdə qurban kəsmək olarmı? Cavab odur ki, məhərrəm ayında Allah Azəvəcələrin qadağan etdiyi insanın özünə zülm etməsi,
və zülümdən çəkinməsidir. Haram ayların hörmətinə, insanın zülümdən çəkinməsi. Zülüm hər zaman yasaqdır dinimizdə və haram aylarda daha da qadağadır. Xüsusilə savaşlar, döyüşlər, hətta cahiliyyə dövründən belə bu qadağan edib, İslam da bunu iqrar elədi. Amma burada qurban kəsməyin qadağan olmasına isə nə Quran, nə sünnədən, nə sahabə sözündən heç bir dəlil yoxdur. Bu cahillərin fikirləridir və buna dəlil yoxdur. Və bunu iddia edənlərin də özlərindən dəlil tələb olunur. Amma o ki, qaldı kəsmək olarmı? Cavab bəli, olar. Yəni, qurban insan hər vaxt qurban, nafilə olaraq hər zaman qurban kəsə bilər. Yəni, qurban bayramında kəsilən qurbanın vaxtı bəllidir, şək yoxdur ki. Qurban bayramının ilk o ayın 10, 11, 12, 13 bu 4 gün ərzindədir. Bundan başqa günlərdə bu qurban kəsilmir. Amma digər nafilə qurbanlar və ya nəzir qurbanı və yaxud əqiq qurbanı, bunun üçün şəriətimiz heç bir gün və yaxud tarix və yaxud gecə və gündüz təhdid hədd qoymayıb. Yəni insan istədiyi vaxtı o qurbanı kəsə bilər və bunda da heç bir problem yoxdur. Düzünü Allah bilir. Salamu aleykum və rahmatullahi və bərəkatuh. Aleykum salam və rahmatullahi və bərəkatuh. Qardaş soruşur ki, imamla namaz qılarkən imam unutqanlıq edib, yanlışlıq edərsə nə etmək lazımdır? O zaman imama tənbih edirsən. Subhanallah, subhanallah deyərək insanlar arxada tənbih edirlər ki, imamı xatırladırlar ki, yanlışlıq edib. Məsələn, imam təşəhhüdə oturmadan ayağa qalxıbsa ki, xəbərdarlıq edirlər, otursun. Bu formada onu xiyadına salırlar. Və təbii ki, imamın da tənbih etdikdən sonra da imamı da başqa məsələlərdə uyğular. Sonda təbii ki, əgər imamdırsa, o bilir ki, elədiyi xətiyə görə əlavə rükət qılmalıdır, yoxsa qılmalı deyil və yaxud yalnız səhv səcdəsi ilə kifayətlənməlidir, yoxsa yox. Və səhv səcdəsi edərsə də insanlar da onunla bərabər səhv səcdəsi edirlər. Amma xəta etdiyi anda ona subhanallah, subhanallah deyərək tənbih edib yadına salırlar, xəta etdiyini xatırladırlar. Salam və rahmatullahi və bərəkatuh. Qardaş soruşur ki, məsciddə gələndə cəmaət namazına geciksəm, həmin namazı məsciddə tək qılmaq əfzəldir yoxsa evə gedib ev əhlindən cəmaət qılmaq mı? Əgər gəldin cəmaata çatmadınsa və məsəni kimi cəmaata çatmayan başqa qardaşlar varsa məsciddə, bir neçə nəfər varsa, məsciddə ikinci cəmaat kimi onu cəmaət qılmaq əfzəldir. Məsciddə ikinci cəmaət qılmaq əfzəldir. Yox, əgər yoxdursa cəmaat və namazın vaxtı çıxmadan sən evə çatacaqsan və ev əhli səni gözləyəcək, ev əhli də onlarla bərabər ikinci evdə cəmaatı qala biləcəksənsə, yəni onlarla cəmaat qıla biləcəksənsə, o zaman qayıt evdə qıl. Yəni məsciddə tək qılmaqdansa evdə cəmaat qıl. Yox, əgər məsciddə bir neçə nəfər gecikən varsa, ikinci cəmaat varsa, o zaman məsciddə qılmaq əfzəldir. İkinci cəmaatla məsciddə qılmaq daha əfzəldir. Aleykum salam və rahmatullahi və bərəkatuh. Qardaş soruşur ki, namazda sonra oxuyarkən bəzən ardını gətirə bilmirəm, unuduram namazdaykən, sonra da ayəni unutduğum zaman nə edim? Bu halda nə edim? Cavab odur ki, yəni əsas Fatihəni oxumaqdır. Fatihədən sonra oxunan sonranın hökmü müstəhəbdir, sünnətdir. Unutdun, artıq gətirə bilmədin ikinci ayəni. O zaman təkbir gətir, rukiyə get. Yəni həmin ayədə dayan. Yəni hara kim oxumusansa orada dayan. Allah təala Quranda buyurur ki, Qurandan sizə müyəssər olan oxuyun. Yəni Fatihədən sonra Qurandan sizə müyəssər olan qədəri oxuyun. Müyəssər sənə bu qədər nəsib olub, bu qədərini oxuyursan, ondan sonra rukiyə gedib namazını tamamlayırsa və sonra səhv səcdəsi filan da gərəkmir, lazım deyil. Aleykum salam və rahmatullahi və bərəkatuh. Qardaş soruşur ki, Maviyyə radiyalların atası Əbu Sufyan radiyalların haqqında onun İslamı qəbul etməməsi, həmçinin onların Peyğəmbər sallallahu aleyhi və səlləmlə nəsəbdə birləşməsi haqda soruşur. Cavab oldu ki, bəli, Əbu Sufyan radiyallahu anhu hicrətin 8-ci ilində Məkkənin fəthində İslamı qəbul edən sahabələrdəndir. Hətta Məkkəyə girəndə Peyğəmbər sallallahu aleyhi və səlləmin qarşısına gəlir və İslamı qəbul etdiyini elan edir Məkkənin fəthindən, yəni fəth ilində. Və Rasulullah sallallahu aleyhi və səlləmlə, yəni fərqli bir şey umur ki, yəni onu başqalarından fərqləndirəcək bir şey umur. Rasulullah sallallahu aleyhi və səlləmə deyir ki, kim Kəbəyə girərsə, çünki artıq ordu Məkkəyə girirdi, kim Kəbəyə girərsə əmin amanlıqdadır, kim öz evində oturarsa əmin amanlıqdadır və kim Əbu Sufyanın evinə girərsə əmin amanlıqdadır. Və bu da Rasulullah sallallahu aleyhi və səlləmin Əbu Sufyana verdiyi dəyərdən irəli gələn bir şeydir. Və eyni zamanda belə unutmaq lazım deyil ki, Rasulullah Əbu Sufyan radiyallahu anhu Rasulullah sallallahu aleyhi və səlləmin qaynatası idi. Onun qızı ilə evlənmişdir Rasulullah sallallahu aleyhi və səlləm Əbu Sufyanın
radiyallahu anh'ın kızıyla evlenmişti. O ki qaldı nəsəbə, bəli, nəsəb olaraq 4-cü Rasulullah sallallahu aleyhi ve sellemin 4-cü babası olan Abdümənafda birləşirlər. Yəni hər ikisinin nəsəbi Abdümənafda birləşir. Abdümənaf, yəni Rasulullah sallallahu aleyhi ve sellemin 4-cü babası Abdümənaf həm Allah Rasulullah sallallahu aleyhi ve sellemin babası, həm də Abu Sufyanın babası. Yəni eyni qoldan, eyni nəsildən gələn övladlardır. Ve bu da onların qan qohumluğunu isbat edir. Ondan başqa da dediyim kimi, eyni zamanda da Rasulullah sallallahu aleyhi ve sellemin qaynatası. Düzdür, İslamın əvvəllərində müsəlmanlara qarşı şiddətilə tanınsa da, amma sonunda, yəni Məkkənin fəthində İslamı qəbul eləmiş və İslamını gözəlləşdirmiş sahabələrdəndir. Və unutmayaq ki, Əbu Sufyan radiyallahu anh artıq radiyallahu anh sahabə adını qazandığı üçün bütün sahabelerin fəziləti haqqında sabit olan hədislərə o da daxil olur. Və Rasulullah sallallahu aleyhi ve sellemin sözünü də xatırlayaq ki, deyir ki, "Lə təsubbu ashabi, mənim sahabələrimi söyməyin. Val sizdən biriniz Uhud dağı boyda qızıldan sədəqə versə belə onların verdiyi bir ovuca, hətta yarım ovuca çata bilməz." Və Allah azze və cəllə də Qurani Kərimdə ümumi sahabələr haqqında deyir ki, "Radiyallahu anhum və radu anh." Allah onlardan razı qaldı. Onlar da Allah'dan razı qaldı. Ve bu da bütün sahabelerin hamısına şamil olunur. Ve hadis alimleri sahabenin tarifinde deyirlər ki, sahabe kimdir? Mən ra'an nəbiyyə, mən ra'an, yaxud mən ləqə, kim Peygamber sallallahu aleyhi ve sellem görüb, yəni onunla görüşüb, iman getirdiği halda görüşüb ve iman üzerinde ölərsə, mən ra'an nəbiyyə sallallahu aleyhi ve sellem müminən bihi və mətə alə zərik, fəhvə sahabi. Kim Rasulullah sallallahu aleyhi ve selleme görerse, yani yanına görüşüb ve görüştüğü zaman Müslüman kimi görüşerse ve bu şekilde de iman üzerinde de devam edip ölerse o sahabedir. Yani orada hiçbir şart yok, hatta bir anlık, bir dəqiqəlik o görüş olsa belə artık o sahabe adını kazanır. Yani bunun için yani illərcə Rasulullah sallallahu aleyhi ve sellem yanında olması şartı yoktur. Tabii ki sahabelerin arasında da tafadul, yani farklı dereceler var. Bazı sahabeler bazılarından daha üstündür. Bu Ehl-i Sünnə vəl Cemaatın etiqadı da şək yoxdur. Ama her bir halda bir insan sahabe adını daşıyırsa, o onlardan sonra gelen bütün insanlardan daha xeyirdir. Tabiinlerden, etba tabiinlerden ve bütün insanlardan daha xeyirdir. Abu Sufyan radiyallahu anh da sahabe olduğu için, Allah Resulü sallallahu aleyhi ve sellem sahabesi olduğu için, necə ki, başqa sahabələr barədə dilimizi tuturuq, eləcə də Abu Sufyan radiyallahu anhu barədə dilimizi tutub, yəni onları yalnız xeyirdə anmamız lazımdır. Düzünü Allah bilir. Salamu aleykum və rahmatullahi və bərəkatuh. Aleykum salam və rahmatullahi və bərəkatuh. Qardaş soruşu ki, namazda rükətləri az və ya çox qıldıqda nə etməli? Yəni, 4, 3 və ya 5. Yəni, insan namazın içində şək edərsə ki, bilmirəm, 3-cü rükətdəyəm, yoxsa 4-cü rükətdəyəm və yaxud 2-dəyəm və yaxud 3-dəyəm. Bu zaman İnsan yəqin üzərində fikrini qurur, yəni ən azı götürür. Az şək yoxdur ki, 3-ü qılmışsan. Əgər 3 və ya 4-də şək edirsənsə, deməli sən 3-ü dəqiq qılmışsan. Şəkkin sənin 4-dədir ki, 4-ü qıldığında 4-də sənmi, 4-də deyilsənmi. O yüzden sən özünü 3-cü rükətdə sayırsan və namazını onun əsasında tamamlayırsan. Bu şəkildə namaz tutaq ki, əslində 4-də idin, 3-dən edib, bir rükətdə artıq qırmış olursan, burada sonunda səhv səcdəsi lazımdır, şək yoxdur. Amma doğrudan da üçdə olmuşsansa, namazın rükətini doğru şəkildə qırmış olursan. Amma insan çoxu götürərsə, artıq bu zaman ola bilər ki, çoxu götürər, amma doğrudan da o az rükətdədirsə, o zaman namazı yarım çox olar. Ona görə bu məsələlərdə yəqinlik götürür. Yəni az olan götürür. Yəni 2 ilə 3-ün arasında şəkdədirsə, 2 götürülür. Namazı onun əsasında tamamlayır. Və sonunda da səhv səcdəsi edir. Düzünü Allah bilir. Səlamu aleykum və rahmatullahi və bərəkatuh. Səlamu aleykum və rahmatullahi və bərəkatuh. Qardaş soruşur ki, evdə 2 nəfər cəmaat sayılırmı? Həmçinin 3 nəfər sayılırmı? Əgər sayılırsa, 27 nəfərin savabını alırmı? Ümumi olaraq bilmək lazımdır ki, əgər bir insan azanı eşidən bir məsafədə, məsciddə azanı eşidən məsafədə yaşayırsa, onun məscidə getməsi vacibdir. Yəni evdə 3 nəfəri, 5 nəfəri biz cəmaat qılacağıq, biz məscidə getmirik deyən bir söhbət yoxdur. Yəni bu ona vacib ki, gedib məsciddə qılsın. Yalnız üzr sahibi olarsa insan deyək ki, gedəcək qabiliyyətdə olmazsa, xəstə olarsa və yaxud deyək ki, insan məsciddən çox uzaqda yaşayarsa,
məscidə getmək imkanı yoxdursa, o zaman evdə, ev əhlindən cəmaat şəklində qılır. Və 2-3 nəfər cəmaatdır, şək yoxdur. 3 nəfər cəmaat sayılır. Hətta alimlər deyir ki, racih odur ki, 3 nəfərlə də cümə qılınır. Məsciddə 3 nəfərlə də cümə qılınır. 2 nəfərdə isə alimlər arasında ixtilaf var ki, 2 nəfər cəmaat sayılır yoxsa yox. Rasulullah sallallahu əleyhi və səlləm hədisi var ki, 2 nəfərin namazı 1 nəfərin namazından üstündür. 3 nəfərin namazı da 2 nəfərin namazından xeyirlidir. Nə qədər say çox olarsa, şək yoxdur ki, savab daha da artıq olur. Amma burada qaldı ki 27 savabın qazan 27 qat savabın qazanılmasına. Bu arada alimlər danışıblar. Hətta məsciddə belə ikinci cemaatda 27 yaxud 25 savab var mı deyə. Alimlər deyirlər ki, burada savab o 27 və 25 savab birinci cemaata aiddir. Məsciddəki ilk cemaata aiddir. Yəni insan nə üçün? Çünki yəni elə olarsa onda heç kəs ikinci cemaat üçün tələsməz. Elə hər 5 nəfər gedər sonra məsciddə yığılar ki 27 savabı qazanacam deyə. İlk cemaatı qaçırarlar. Deyirlər bu imamla qılınan, məsciddə birinci qılınan o cemaata aiddir. Evdəki namaz cemaata, evdəki savab isə, yəni hədis var ki, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, kişinin evində və yaxud bazarında qıldığı namaz, kişinin məsciddə qıldığı namaz cemaatla, məscid cemaatına məsciddə qıldığı namaz, evində yaxud bazarında qıldığı namazdan 25 və bir ləfzdə 27 dəfə daha üstündür. Yəni, hətta Peyğəmbər sallallahu əleyhi və səlləm orada hədd eləmir ki, evində tək qıldığı. Bəzi ləfzlərdə düzdür gəlir ki, tək qıldığı. Bəzilərində isə ümumi gəlir ki, evində qıldığı. Yəni, görünən hədislərdən, ümumi dəlillərdən görünən odur ki, Allah aləm, düzünü Allah bilir ki, o 27 savab məsciddə qılınan namaza aiddir. Amma şək yoxdur ki, yəni insan evində cemaatla qılarsa, inşallah ki, o onun savabı tək qılınan namazdan daha üstündür. Düzünü Allah bilir. Aleyküm salam və rahmatullah və bərəkatuh. Qardaş soruşur ki, istixarə namazı barədə məlumat verərdiniz. Bir də deyir ki, bir şeyi diləmək və yaxud bir şeyin xeyri olduğunu bilmək üçün onu yuxuda görmək doğrudurmu? İstixarə namazı haqqında sahabələrdən gəlir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm necə ki, Qurandan bizə bir surə əzbərlədirdi, eləcə də istixarə duasını əzbərlədirdi. Yəni, istixarə duası nədir? İstixarə və yaxud istixarə namazı nədir? İnsan seçim arasında qalanda bir şeyin onun üçün xeyirli olub-olmadığını bilmək üçün və yaxud bir şey etmək istəyir, amma onun xeyirli olub-olmadığını. Bunun üçün insan 2 rükət namaz qılır, 2 rükət namaz qılır. Və namazın sonunda, namazı bəzi alimlər deyir ki, namazı bitirdikdən sonra o da əfzal olan odur. Bəziləri də deyir ki, təşəhhüdün sonunda salamdan əvvəl, yəni istixarə duasını oxuyur, hansı ki, müsəlman qalasında da var. Allahumma inna estağfiruka bi ilmika ve estağfiruka bi qudratika ve estağfiruka min fadlikal azim duanın sonuna qədər və duanın içində də ehtiyacını, öz dilində də ehtiyacını deyir ki, hansı işi görəsidir və onun xeyirli olub-olmadığını Allahdan istəyir və bundan sonra insan o şeyə səy edir, yəni onun üçün çalışır. Çalışır, əgər Allah Azza və Cəllə onun üçün yazıbsa, o müyəssər olacaq. Yazmayıbsa, bilir ki, deməli Allah Azza və Cəllə onun üçün, onda bunu müyəssər etmədiyi üçün bunda xeyir olmadığı üçün Allah Azze ve Celle ona bu əməli müyəssər etmədi. Məsələn, insan evlənmək istəyir, bir qadınla evlənmək istəyir. Evlənmək istədiyi qadında onun üçün doğrudan da xeyir varmı, yoxdurmu? Bunun üçün istixarə edir, məsələn. İstixarə etdikdən sonra, məsələn, elçisini göndərir. Yax, gedir qadına baxır və ondan sonra elçisini göndərir. Əgər alınacaqsa, elhamdülillah. Yəni, alınmayacaqsa, yenə elhamdülillah. Çünki hər bir halda Allah Azze ve Celle həmd edir ki, deməli, mən işi Allah Azze ve Celle'yə havalə etmişəm, Allah Azze ve Celle bunun xeyirlidirsə mənim üçün müyəssər edəcək. Eləcə də bir iş dalınca, bir ticarət işi dalınca getmək istəyirsə, o işdə bunun üçün xeyir var ya yox, bunun üçün istixarə edir və o iş dalınca gedir. Gedir və bunu, əgər müyəssər onun üçün xeyirlidirsə, onun üçün müyəssər olacaq, xeyirli deyilsə, müyəssər olmayacaq. O ki, qaldı yuxuya, xeyir, belə bir şey yoxdur ki, istixarə etdikdən sonra insan yuxusunda görsün və s. belə bir şey yoxdur. Nə Peyğəmbər sallallahu aleyhi və səlləmlə, nə sahabələrdən bu barədə bir şey sabit olmayıb. Sabit olan odur ki, istixarə duasını edirsən, istixarə namazını qılıb, istixarə duasını edir və əməl üçün çalışırsan ki, o əməl xeyirlidirsə, müyəssər olsun. Yəni, əgər xeyir yoxsa, o əməl müyəssər olmayacaq. Düzünü Allah bilir. Səlamu aleykum və rahmatullahi və bərəkatuhu.